Ərbəyin səfərinə gedirdi. Allah hər sənə sevə versin Ərbəyin ziyarətini. O vaxtda bilirsiniz, cömrələr açıq idi, avtobusdan gedilirdi və mən bir səfərlərin birində olanda evə pasport göndərmişdilər ki, bu xanım gedmək istəyir Ərbəyinə. Mən gəldim xanımın yaşına baxdım pasportda, gördüm çox yaşlıdır, 80 yuxarıdır yaşı. Ərbəyinlə biraz ağır səfərdir, Ərbəyində yaşlı insan çətin olur ziyarət edilməsi. Əlaqə saxladım bu xanımla, dedim bəs Ərbəyin ağırdır, çətindir, bunu istəyirəm indi fikrindən daşındırım ki, başqa vaxt məsələn gedəsin, məşəd gedim, adi vaxtı Kərbəla dedim. Xanım təkid edir ki, yox, mən Ərbəyin getmək istəyirəm. Deyirəm, bəs bax, Ərbəyində insan izdihamı çox olur, sıxlıq olur filan. Deyir ki, hə, mən zaten biraz xəstəyəm, sıxlığa düşəndə biraz məndə narahatlıq olur. Deyirəm ki, hə, onda elə onun üçün deyirəm də, bir amma getmək istəyirəm. Deyirəm ki, bax, orada məsələn, isti problemi var, susuzluq, deyir, hər özü mənim şəkərim də var filan. Üstəlik, bunlar hamısı səbəbdir. Deyirəm, yenə getmək istəyirəm. Nəsə, mən nə dedim, bu mən getmək istəyirəm. Axır, sizin fikrini daşındırmaq üçün dedim, xanım, mənə düzgün başa düşün. Allah eləməsin, orada sizə nəsə olsa, dünyanızı dəyişsəz, mən sizin cənazənizi Ərbəyində Bakıya gətirə bilməyəcəm. Dedi, balam, orada xəndək var, kanallar ki, arxlar ki, olur. Dedim, var, bunu niyə soruşursan? Bir əgər ölü beləsəm, atarsan xəndəyə. And olsa Allah, deyir, ölü beləsəm, atarsan xəndəyə. Bu söz tutdu mən ki, bu adam hər şey gözə alır, mən buna nə deyim? Hətta ölümü də gözə alır. Mən buna nə deyə bilərəm? Getdik xülasə ziyarətə çatdıq. Sadəcə mən yürüyüşdə xahiş edilmiş bundan ki, sən yürüyüşdə iştirak edin, mən səni maşınla aparım, qoyum Kərbəlaya. Sonra biz yürüyüşdən gəldik. Xülasə bunu qoyduq Kərbəlada qalacağımız evə. Özümüz yürüyüş etdik, 3-4 gün gəldik. Çatdım zəvvallar, dedim ki, heç kim getməsin hərəmə. Mən də dincəlim, siz də dincəlin, sabah hamımızı aparacaq. 2-3 nəfər biraz səbirsiz olub, tanıyan olub, gedmək istəyirlər. Bu xanım da qoşulub bunlara ki, mənə də aparır. Oturmuşduq mədrəsədə acı, bu xanımlar gəldi, ağlaya-ağlaya ki, ay, bəs hazır bağışlayın, haqqınıza halal edin. Bəs çox-çox üzr istəyirəm, biz o xanımı apardıq özümüzlə hərəmə. Orada bir izdihama, bir sıxlığa düşdü, xanım dünyasını dəyişdi. Xanım dünyasını dəyişdi o sıxlıqda, sıxdılar xanımı, dünyasını dəyişdi. Çırpıldı yerə, gəldi oranın xadimləri götürdü, yoxladı, nəbzinə falan baxdı. Bir türk dilli ərəb qadın bizə dedi ki, bəs dünyasını dəyişib, aparırıq xəstəxananın morquna. Bir anda kağız verdilər bizə ki, bəs gəlib bu kağızdan təhvil alarsınız. Hacı əlim ayağım boşaldı, bilmirəm nə eləməliyəm belə bir halda, başıma gəlməyib heç vaxt. Qalmışam ki, mən nə eləyə bilərəm. And olsun Allah hacı, biraz keçdi bir 5 dəqiqə falan, o qadın özü girdi içəri. Qadın gəldi, özü də gəlib, ya yaşlı da qadındır, gəlib bu birisi qadınları qınıyır ki, mənə qoyub hara getdiniz? Bunlar deyirlər ki, bəs sən ölmüşdün, sənin biz cənazəmi gördük. Dedi ki, mən ölüb eləməmişdim, mən sağ-salamat idim. Sadəcə halım biraz pisləşmişdi. İndi bunların gördüyü budur ki, qadın dünyasını dəyişib, cənazəni çıxardıblar. Qadının gördüyü bir səfər budur ki, deyir, mən sadəcə halım pisləşdi biraz, özümü pis istəyirəm. Mənə bir dənə çıxartdılar, çölə şərbət verdilər. Mən o şərbətdən içdim, özümə gəldim. Ondan sonra 2 alicənab seyyid yaxınlaşdı mənə. 2 dənə kişi idi, seyyid idilər, mənə yaxınlaşdılar. Ərəb idilər. Amma deyim, məndən öz dilimdə danışırdılar. Bir-birimizi rahat başa düşürdük. Mənə dedilər ki, xoş gəlmisən, sən bizim qonağımızsan, nə xidmət eləyək sənə? Dedim ki, mən gəlmişdim ağam Hüseynlə ağam Əbəlfəzi ziyarət edeyim, amma nəsib olmur, zileh, adam çox Ərbəyində olmuşsunuz da, adam həddən çoxdur, yaxınlaşmaq olmur zilehə, girə bilmirəm hərəmə. Dedilər, gəl biz səni başqa tərəfdən aparaq. İndi hacı siz də olmuşsunuz Ərbəyində, yərdin ki, qardaşlar olur inşallah ki, Ərbəyində söz ki var, deyir, iğni atson yerə düşməz. Milyonlarla insan olan Ərbəyin olar. Yəni orada boş bir yer yoxdur da, boş bir alan yoxdur bilirsiniz. Amma xanımın gördüyü hadisə budur ki, deyir, məni o 2 dənə alicənab seyyid apardı bir zilehə, İmam Hüseyin zilehinə. 15-20 nəfər bir adam var idi. Cəmi 15-20 nəfər adam var idi, artıq adam yox idi. Mən deyir, oranı rahat ziyarət elədim, ağladım ağamın deyir, hərəmində doyunca, özdə belə deyir. Çıxanda deyir, dedilər ki, indi nə istəyirsən? Dedim, indi Əbəlfəzi ziyarət eləmək istəyirəm. Deyir, bu 2 nəfər alicənab seyyid ki var idi, biri dayandı İmam Hüseyin hərəmində. Dedi, səni Əbəlfəzə bu aparacaq. Mən deyir, qoşuldum ona, onunla belə getdim Əbəlfəz ağanın hərəminə. Çatdıq, deyir, Əbəlfəz ağanın ziyarətinə, deyir, orada cəmi bir 40 nəfər adam olardı. Elə deyirəm, yəni Ərbəyin olan, milyonlarla insan olan yerdə 40 nəfər insan elə bir ehtimal yoxdur da. Xülasə, hələ biz qulaq asırıq xanıma. Deyir, ona da rahat doyunca ziyarət elədim, çıxdım.
2018-2019-cu illərdə də yəqin ki, yadınızda olar, Tərbi Zeynəbiyyə sökülmüşdü. Tərbi Zeynəbiyyə sökmüşdülər, təmirə bağlamışlar, təmir olunurdu. Bura kimi hələ qəbul edirdi də, hə indi bunu gəzdiriblər, bəlkə başqa yerə aparıblar filan. Dedi, Ağa Məbərfəzi ziyarət edib çıxanda həmin o Seyyid mənə dedi ki, gəl aparım səni, gör Zeynəb hardan baxıb meydana. Dedim, hara apardılar bibi səni? Dedim, mənə apardılar Tərli Zeynəbiyyəyə. Dedi, deyirəm, Tərli Zeynəbiyyəyə apardılar, yəqin hasar var idi da, hasardan yana gördüm təmir. Dedi, yox, məni elə təpəyə apardılar. Məni bir də təpəyə apardılar. Təpəyə çıxanda o Alicənab Seyyid dedi ki, bacım buradan izləyib meydanı. Bacım buradan izləyib meydanı. Ondan bunu deyəndə artıq bilmirəm, yəni bu hadisədə yenə deyirəm, orada nə baş verib, kim idi o xanımı gəzdirənlər, haraları gəzdirmişdilər onu, necə bir mənəvi aləmdə xanımı gəzdirmiş onu bilmirəm. Xülasə deyir, axırda deyir, mən dedim ki, mən bilmirəm bizim qrup hardadır. Deyirlər ki, biz bilirik. Gətirdilər, məni özləri ötürdülər. Ondan sonra mən daxil deyir, mənim heç ayaqqabımı da itirmişəm, bu xanımlardaymış ayaqqabısı. Deyir, ayaqqabım da yoxdur, bəyəqlə ayaq-yalın gəzirəm. O xanımlar onun tez üzüstürəm, corabın altına baxırlar ki, yəqin palçıq olar. Görürlər, yox, tərtəmiz, bir ki, bir evdə gəzir. O dərəcə tərtəmizdir. Hətta Allah halallıq vardılar, o corabın da təbərrüc niyyətinə kəsdilər, hamı tikə-tikə ki, hər kəsin bir parça qalsın. Belə bir hadisə olub, başımıza. Yenə deyirəm, indi oradan nələr baş verdi, necə oldu, o xanımı hansı bir mənəviyyatla gəzdirdilərsə orada Allah ziyarətin qəbul eləsin.